Bu hadisə tək Fazil Mustafa'ya qarşı olan bir hadisə deyil. Bu bizim dövlət təhlükəsizliyimizə qarşı olan bir hadisədir. Bu terror aktıdır. Bu bütün millət vəkillərinə olan millətvəkillərinə qarşı olan bir hadisə kimi dəyərləndirilir. Qətiyyətlə pisləyirik. Ümumiyyətlə, mən hesab edirəm ki, bu cəmiyyətdə bir xof yaratmaq, insanlarımız, vətəndaşlarımız arasında hər hansı bir demək, bir qorxu hissini yaşatmaq. Bilirsiniz ki, ölkəmiz, dövlətimiz son zamanlar çox böyük uğurlar əldə edibdir və bu uğurlara sevinməyən dövlətlər mövcuddur və o dövlətlər də Azərbaycanın uğurunu həzm eləyə bilmirlər. Cəmiyyətimiz buna hazırdır. Dövlətimizin adiyyəti qurumları bu hadisə ilə bağlı ümumiyyətlə ayıq sayıqdırlar və ara sıra da insanlarımıza qarşı, insanlarımıza da bu barədə məlumatlar ötürürlər ki, insanlarımız da ayıq sayıq olsunlar. Hər hansı bir, yəni deyirəm, hadisənin qarşısını almaq üçün cəmiyyət, dövlət, adiyyəti qurumlar bir arada fəaliyyət göstərməlidirlər.